yaxşı oldu evimizə qonaq gəldi. Məni də bu şorcuz kişinin əlindən qurtardı. Yoxsa hey çağıracaqdı. Ay qız Telli! O yanımı ol, bu yanımı ol. O yanımı bastır, bu yanımı bastır. Zəhli izləndim gedir bu kişilər. Nə olaydı, bir Allah bəndəsi tapılaydı. Məni də alaydı, bu kişinin əlindən qurtaraydı. Xanım, bu Allah bəndəsi mən. Elə bil Allah bəndəsi. Şah işimşah kimin dayanmışam. De gelim Sultan beni mi buradır? Beli buradır. Sizde bir zedeme konak mı var? Beli vardır. Bey anası beləni. Va, kül başıma koyayım. Bey, bey adam öldürendi. Benim Zeyran, Niyazımın geldi. Qoy xanımı bəy aparıb tezliyicə töyləsin. Qoy xanımı bəy aparıb tezliyicə töyləsin. Səni də gəmən olaram, mən də bir bəy olaram. Səni də gəmən olaram, mən də bir bəy olaram. Pulum var! Baba! Pulum var! Baba! Pulum var, gələrəm. Bilirəm, gələrsən. Belə-belə yarımsan. Ay, belə deyil, yarımsan. Bilirəm gələrsən. Elə bir yarımsan. Ay belə deyil yarımsan. Qoy xanımı bəy aparıb tezliyicə töyləsin. Qoy xanımı bəy aparıb tezliyicə töyləsin. Səni də gəmən olaram. Mən də bir bəy olaram, səni də gəmən olaram, mən də bir bəy olaram. Pulum var! Baba! Pulum var! Baba! Pulum var, gələrəm. Bilirəm gələrsən. Belə belə yarımsan. Ay, beləcək yarımsan. Bilirəm gələrsən. Elə belə yarımsan. Ay beləcək yarımsan. Elə belə yarımsan. Elə belə yarımsan, sən mənim ceylanımsan. Elə belə yarımsan, sən mənim ceylanımsan. Elə belə yarımsan, sən mənim ceylanımsan.